Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Leysan yağacaq, dolu düşəcək. Hava kəskin dəyişir avqustun 12-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə NS24 AS ƏAM Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Şimal-qərb küləyi gündüz şimal-şərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-25 isti, gündüz 31-36 isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağ ətəyi rayonlarda qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Havanın temperaturu gecə 21-26 isti, gündüz 32-37 isti, dağlarda gecə 12-17 isti, gündüz 19-24 isti olacaq.